Bəxtiyar Vahabzadənin oğlu İskandər Vahabzadən bildirib ki, hakimiyyətdə anası, arvadı erməni olanlar at oynadır, xüsusən də güc strukturlarında çalışanların. Sizcə bu iddialar nə qədər dərəcədə doğrudur və bir neçə il sonra, yəni qəsbədən vurulandan sonra bu fikirlərin səsləndirilməsi nə dərəcədə doğrudur sizcə? İsfəndiyar müəllim Azərbaycan çox dəyərli ziyalılarındandır. Onun atası Duha Bəxtiyar Vahabzadənin oğludur. Və yeni bir söz deməyib, bu hamıya bəlli olan bir məsələdir. Və mənə də çox maraqlıdır ki, həmişə vəzifədən gedəndən sonra bu haqda danışırlar. Və yaxud da kimisə vəzifədən çıxardırlar, çıxardandan sonra deyirlər ki, bu, sən demə xəbərimiz yox imiş, bu nanası erməni imiş. Bunu vaxtında təyin edəndə maraqlanmaq, araşdırmaq lazımdır ki, bu adam... Bunun hara bağlılığı var, neyin, hara bağlıdır. Və İsfəndiyar müəllimin o çıxışını mən də dinlədim. Çox haqlı bildirir ki, xüsusi olaraq bu, onlar işləmək, amma güc strukturlarında belə adamların milliyyəti qarışıq və bugünkü gün Azərbaycan-Ermənistan arasındakı bu münaqişə var, müharibə var. Bu müddətdə bu adamların, bu qohumluq əlaqəsi olan adamların güc strukturunda çalışması dövlətə, millətə, vətənə xəyanətdir. İkinci bir sual isə Gəncə haqqındadır. Sizcə Gəncəyə yeni icra başçı təyin olunması, yəni nə dərəcədə doğru bir addım oldu? Çünki belə deyək, Elmar Vəliyevin vurulmasından sonra hər kəs gözləyirdi ki, sağalacaq və yenidən öz dəstəsinə qayıdacaq, amma bu olmadı. Yəni belə düşünmək olar mı ki, artıq hakimiyyət xalqla hesablaşır? Belə deyək də, ümumiyyətlə onun yenidən qayıtması mümkün olmayan bir şey idi. Hətta sağalsaydı belə, yəni sağalıb tam əvvəlki vəziyyətinə qayıtsaydı belə, bu qədər söz-söhbətdən sonra onun yenidən Gəncəyə başçılıq eləməsi heç doğru olmazdı və xalqa qarşı gəlmək olardı. Və bugün onun vəzifədən getməsi, uzaqlaşdırılması, yerinə yeni təyinatın olması həqiqətən də xalqın fikrini nəzərə almaq kimi oldu. Yəni xalqla hesablaşmaq oldu ki, xalq bu adamı istəmir. Yəni, biz niyə yalandan duraq deyək ki, Elmar Vəliyev belə idi, elə idi? Elmar Vəliyevin yüksək xüsusiyyətləri ola bilər bir insan olaraq, öz ailəsi üçün, öz qohumu üçün, öz qardaşı üçün. Amma Gəncəlilər üçün Elmar Vəliyev neynəmişdi ki? Gəlin gedək Gəncədən bir maraqlanaq görək, Gəncədə onu sevən bir nəfər var idi mi? Cəmatın evinin torpağını girib alırdılar, məcbur çıxardırdılar, əziyyət verir, qoçuluq eləyirdi orada. Və onun yenidən ora qayıtması nə qədər doğru ola bilərdi. Yeni gələn başçı haqqında da bir söz deyə bilmərəm, çünki Mingəçevirdən gəlib başçı. Yəni, bu vaxta qədər də heç adı mətbuatda çox az hallanan bir adamdır. İndi bilmirik, qoy gəlsin, başlasın işinə. İnanmıram ki, o Elmar Vəliyevin yolunu geçsin. Hətta bugün mətbuatdan oxudum ki, gələn kimi dərhal Elmar Vəliyevin əsas oradan adamlarından biri olan adını indi unutdum. Həmin adamı dərhal vəzifədən azad edib, hətta haqqında araşdırılma aparılması ilə bağlı göstəriş verib. Yəni, baxırıq ki, artıq gələn kimi ciddi xalqa, yəni xalqa xidmət yönündə işlərə başlayıb. Belə deyəkdən, davamlı olsun. Bu kimi hallar davamlı olmalıdır və hər bir yerə sirayət eləməlidir, bütün icra hakimiyyətlərinə. Bu, biz bir Elmar Vəliyevdən yapışmışıq, buraxmırıq. Amma xəbərimiz yoxdur ki, bir çönək baxaq, hansı icra hakimiyyəti doğrudur ki, hansı icra hakimiyyəti düzgün işləyir ki, hansı icra hakimiyyəti vətəndaşı qəbul edib dinləyir ki, hamısı olublar padşah xan. Özlərini o həmin o təyin olunduqları rayonun xanı hesab edirlər, prezidenti hesab edirlər, ay kişi. Bunların yanına düşmək olmaz. Mən bu Gəncə hadisələri olmamışdan qabaq Gəncədə idim, orada bir tədbir keçirdik. Təsəvvür edin, Elmar Vəliyev küçədən keçəndə elə bil ki, ölkənin prezidenti keçir. Yolları bağlayırlar, insanları ora buraxdırırlar, gizlədirlər. Mən başa düşmürəm, sən icra hakimiyyətinin başçısısan, sənin bir nömrəli vəzifən xalqın içində olmaqdır, xalqdan maraqlanmaqdır, xalqa xidmət etməkdir. Sən xalqdan gizlənirsənsə, sən necə icra hakimiyyətinə başçılıq edə bilərsən? Bildirdiniz ki, yeni icra hakimi artıq bəzi işlər görüb, yəni biz bir qədər... Mən mətbuatdan izləyirəm, yəni belə dəqiq məlumat biz görərik ki, kənd təsərrüfatı naziri də yeni təyin olunanda fermerlərlə şəkil çəkdi, hətta qocağını qoyun da belə tutmuşdu, amma sonradan heç bir fəaliyyətini, belə deyək, aktiv fəaliyyətini hər ki görmürük, bəlkə də
Başqa işlər görürlər. Necə düşünürsünüz? Yeni icra hakimi də eyni siyasəti yürüdə bilərmi? Yəni, görüntü xatirində artıq Elmar Vəliyevin bəzi adamları işdən azad edib, amma siyasət dəyişməz. Mən İnan Kərimovla bağlı sizin bu fikirlərinizi paylaşmıram. Çünki gəlin, bu adam gənc kadrdır. Bu adam asan xidmət kimi bir ənənəni bizim üçün qoydu. Asan xidmət ənənəsini. Və Kənd Təsərrüfat Nazirliyinə də yeni təyin olunub. Siz indidən biz onun fəaliyyətinə qiymət verə bilmərik. Çox tezdir. Çünki bir neçə aydır. Amma gələn kimi bu adamın struktur dəyişikliyi etməsi, insanlarla görüşməsi, bunu biz niyə axı dırnaq arasında qəbul edək? Bu çox yüksək addımlardır. Və mən orada o Kənd Təsərrüfatında o pambıqçıların zəhərlənməsi məsələsini falandır. Mən bunun özündə bir təxribat kimi anladım ki, məhz bu o adama qarşı bir təxribat idi ki, onun yeni təyin olunmasında onun adına ləkə gətirsinlər, neynəsinlər. Yenə edirəm, mən siz də bilirsiniz ki, bu hakimiyyətlə yaxından uzaqdan heç bir əlaqəm yoxdur. Yəni, hakimiyyətə əl çalanlardan da deyiləm. Amma gərək ki, biz doğru olanı, düzgün olanı söyləməyi bacaraq. İnam Kərimov yaxşı fəaliyyət göstərir hələ ki, asan xidmətdə çox ciddi fəaliyyətini görmüşük. Kənd təsərrüfatı sahəsində isə hələ yenidir. Yeni olduğu üçün mən onun fəaliyyətinə bir qiymət verə bilmərəm. Biz bu haqda bir il sonra danışa bilərik ki, bir il keçdi. Fikirlərinizdən belə başa düşdü ki, Elmar Vəliyevin etdikləri sırf olaraq onun istədikləridir, yoxsa ondan tələb edilənlərdir? Bu, Elmar Vəliyevin, bir daha təkrar edin sualı. Söylədiniz ki, yeni icra başçısı artıq işlər görür, amma Elmar Vəliyev bunları etmirdi. Yəni, belə başa düşdü ki, Elmar Vəliyev yəni, sırf olaraq özü istəyirdi bu cür idarə etsin. Yəni, addımları öz istəyirdi artıq, yəni, heç bir tapşırıq almıyordu. Valla, mən yenə deyirəm, bu hakimiyyətdə təmsil olunmadığım üçün mən deyə bilmərəm ona kimsə tapşırıq verib ki, get xalqın anasını ağlat. Yəni, elədirsə, onda bu biri də o addım atmalıdır. İndi mən ona görə dedim ki, bu yeni gəlib, biz baxmalıyıq ki, bu nə iş görəcək. Mən bu haqda bir şey deyə bilmərəm ki, o tapşırıq icra edib, yoxsa özü xarakterəcə belə. Ümumiyyətlə, çox maraqlı bir şey var. Adamlar var ki, onların xarakterində bir, belə deyək də, müştəbehlik var, özündən razılıq var. Bu da nədən irəli gəlir? Puldan. Pul artdıqca adamın özündən razılığı artır, özünü buraxır, xalqı heç hesab edir. Mən Elmar Vəliyevi də elə adamlardan hesab edirəm. O qədər pul onun gözünü tutmuşdu ki, kör eləmişdi. Özü bir yandan, indi də qardaşı da elə həmən vəziyyətdir. Xanlar Vəliyev, Respublikanın hərbi prokurorudur. Görün, o sahədə nə qədər ciddi problemlər var. Mən o həmin sahədə çox ciddi məlumatlara sahibəm. Mən istəmirəm o barədə danışmaq. Yəni, mən elə gəlir ki, bunu hamı bilir əslində. Onun mənə elə gəlir, özündən sonra qardaşını da yola salmaq lazımdır. Bir də sahibənin son salıları Gəncə Asırı'na da bağlı vermək istəyirəm. Belə deyək, güllə atanlar, belə deyək, Elmar Vəliyevə güllə atanlar və orada ixtisasda iştirak edənlərlə bağlı mediada heç bir müstəqil araşdırma və onlarla bağlı xüsusi bir məlumatlar yoxdur. Tam olaraq rəsmi məlumatlar hər kəs sanır. Sizcə bu nə ilə bağlı? Yəni, xüsusi bir tapşırıqdırmı? Yəni, bu məsələləri heç kim işıqlandırmasın. Mən sizə belə deyim. Yunus Səfərovdan artıq heç bir məlumat belə olar ki, yoxdur. Hə, doğru deyirsiniz. Bir şey deyim sizə. Mən bu haqda yazmışdım, ya bilmirəm, oxuduz, oxumadız ki, müstəqil mediaya şərait yaratmaq lazımdır ki, Gəncəyə getsin, araşdırma aparsın, müstəqil mediadan söhbət gedir, araşdırma aparsın və olanları doğru dürüst ictimaiyyətə təqdim eləsin. Amma siz də dediyiniz kimi, gördüyünüz kimi yoxdur. Misal üçün, medianın biri bizik, biri sizsiz. Bizim o imkanlarımız yoxdur ki, biz gedək Gəncədə araşdırma aparaq. Və bugün getsək, elə Gəncəyə girəcək də əlimizdə kameramızı alıb, vurub yerə qırarlar, özümüzdə, nə bilim, ya tutub orada içəri salarlar, deyərlər ki, bunlar təxribat törədirlər. Başa düşürsünüz, bax belədir. Çox sağ olun.